Azərbaycan Vətən müharibəsində qalib gəldikdən sonra torpaqların işğaldan azad edilməsi uğrunda döyüşən hərbçilər əskərdən generala kimi mükafatlandırıldı. Lakin onların arasında cəmiyyətdə nüfuzu olan və tanınmış generallar daha geniş müzakirə olundu. Bəs bu müharibə zəfərindən ən çox medal alan hansı generallar olub? Birlik komandiri Mayıs Bərxudarov 7 medalla siyahıya liderlik edir. General-mayor Bərxudarov Şuşanın, Qubadlının, Xocavəndin, Zəngilanın, Füzulinin, Cəbrayılın azad edilməsinə görə medalları ilə təltif olunub. Bərxudarov bundan başqa Qarabağ ordenine de layık görülüb. İkinci ən çox medal alan general isə xüsusi təyinatlı qüvvələrin komandanı Hikmət Mirzəyevdir. Müharibə gedişatında oktyabrın 17-də general leytenant rütbəsi alan Mirzəyev Kəlbəcər, Şuşa, Qubadlı, Füzuli və Cəbrayılın azad edilməsinə görə medalları ilə təltif olunub. Onun 6-cı mükafatı isə Vətən müharibəsi qəhrəmanı adı olub. Aprel döyüşlərindəki qəhrəmanlığı ilə tanınan artilleri qoşunlarının komandanı Ağamir Sultanov Vətən müharibəsindən sonra 5 medalla qiymətləndirilib. Dekabrın 7-sində prezidentin sərəncamı ilə general-mayor rütbəsi verilən Zəfər ordenini Sultanov, həmçinin Cəbrayıl, Zəngilan, Qubadlı və Şuşanın azad olunmasına görə təltif olunub. Polkovnik Balağa Rızayevin oğlu Silahlı Qüvvələrin Təlim və Tədris Mərkəzinin rəisi general-mayor Mübariz Rızayev Vətən müharibəsindən sonra 5 medalla mükafatlandırılıb. O, 3-cü dərəcəli Vətənə xidmətə görə ordeni ilə təltif edilən 6 generaldan biri olub. Bundan başqa Cəbrayıl, Zəngilan, Xocavənd və Qubadlının azad olunmasına görə medalları ilə təltif edilib. Müharibə başlamadan 2 ay öncə də Vətən uğrunda medal alıb. 1-ci Ordu Korpusunun komandiri general-mayor Hikmət Həsənov Qarabağ ordeni ilə yanaşı Suqovuşan, Xocavənd və Füzulinin azad edilməsinə görə medalları ilə mükafatlandırılıb. Hikmət Mirzəyevin müavini noyabrın 20-sində general-mayor rütbəsi alan Kənan Seyidov da 4 medala layiq görülüb. Seyidov Vətən müharibəsi qəhrəmanı adı ilə birgə Şuşa, Füzuli və Cəbrayılın azad olunmasına görə medalları ilə təltif edilib. Müdafiə Nazirinin müavini general-leytenant Kərim Vəliyev Zəfər ordeni ilə mükafatlandırılıb. Bundan başqa Ağdam, Qubadlı və Cəbrayılın azad olunmasına görə təltif edilib. Müdafiə Nazirliyinin mühəndis istehkam xidmətinin rəisi olan general-mayor Anar Kərimov da Zəfər ordeni ilə yanaşı Xocavənd, Füzuli və Cəbrayılın azad olunmasına görə medallarına layiq görülüb. Dövlət Sərhədi Xidmətinin qalmaqallı general-leytenantı Əfqan Nağiyev Vətən müharibəsində iştirakına görə 3 medalla mükafatlandırılıb. O, Qarabağ ordeni və Zəngilanla Cəbrayılın alınmasına görə medalları ilə təltif edilib. Şuşa şəhərinin ilk komendantı Zəfər paradının meydanında Zəfər bayrağını daşıyan general-mayor Zahar Məmmədov da 3 medalla təltif edilib. Dekabrın 7-sində general rütbəsi verilən xüsusi təyinatlı qüvvələrin komandanlarından biri olan Məmmədov Vətən müharibəsi qəhrəmanı adına layiq görülüb. Pənahalı xanın nəslindən olan Zahar Məmmədov Şuşanın və Füzulinin azad edilməsinə görə də mükafatlandırılıb.